Salam uşaqlar. Bugünkü dərsimiz olacaq kater məsələləri Talibov kitabından. Birinci kater məsələsini başa düşək ki, bu kater nədir, axına qarşı nədir, axın ilə nədir? Kater məsələlərinə qayıq, gəmi, teploxod bunlara aiddir. Bu məsələlərdə əsasən bizə deyir ki, məsələn, çayın üzərində qayıq, ya kater, ya teploxod, ya axın ilə hərəkət edir. Yəni, çay hansı istiqamətə gedirsə, mənim katerim də eyni o istiqamətə gedir. Buna deyirik axın ilə. Axın ilə. Ya da çayın bu istiqamətə axırsa, sağ istiqamətə, katerim onun əksinə gedir. Yəni, sol istiqamətə hərəkət edir. Buna deyirik axına qarşı. Burada katerimin öz sürəti olacaq. Öz sürəti. Burada da yazacaq biz çayın sürətini. Belə bir şey deyim uşaqlar. Deməli biz birinci bilməliyik ki, axın ilə sürəti necə tapırıq? Axın ilə sürəti tapanda fikir veririk ki, çay hansı istiqamətə gedirsə, kater də o istiqamətə gedəndə axın ilə olur, düzdür? İkisi də istiqaməti eynidirsə, deməli mən toplayıb taparam. Yəni mən axın ilə sürəti tapanda öz sürətimin üzərinə gələcəyəm çayın sürətini. Amma axına qarşını tapanda öz sürətimizdən çayın sürətini çıxacaq. Yazaq. Axına qarşı bərabərdir. Öz sürət çıx çayın sürəti. Gəlin belə bir sadə misala baxaq. Deyir ki, teploxodun öz sürəti 30 km/saatdır, çayın axma sürəti 3 km/saatdır. Teploxod çayın axını ilə və axına qarşı sürətini tapın. Birinci, baxaq uşaqlar, mənə nə verir? Deməli, mənim çayım üzərində hər hansı bir teploxodum hərəkət edir. Bir axın ilə hərəkət edir, bir də axına qarşı hərəkət edir. Mənə deyir, öz sürətim 30-dur. Öz sürətimi yazıram 30 km/saat. Sonra çayımın da sürəti deyir 3-dür. Yazıram 3 km/saat. Mənə deyir, axın ilə sürəti tap. Biz nə dedik? Axın ilə, yəni çayla eyni istiqamətə gedirsə bu, mən öz sürətimlə çayımın sürətini toplayaram. 30 üstəgəl 3 eləyəcək. 33 km/saat. Deməli, mənim axın ilə sürətim neçə oldu? 33. Axına qarşı sürət istəsin uşaqlar. Öz sürətindən çayın sürətini çıxacaq. Yəni, 30 çıx 3 bərabərdir. 27 km/saat. Deməli, mənim axına qarşı sürətim olacaq 27 km/saat. Və ya belə bir misal verə bilər uşaqlar mənə. Digər katerim çayımın üzərində yenə hərəkət edir. Kater məsələlərində mən həmişə şəkillə başa salıram uşaqlara. Desin ki, axın ilə sürəti 44-dür km/saat. Çayımın sürəti 2 km/saatdır. Mənə deyir katerin öz sürətini və axına qarşını tap. Fikir verin uşaqlar. Çayım sağ istiqamətə hərəkət edir, düzdür. Axına qarşını tapanda həmişə çıxacaq biz. Çayımın axın ilə sürətindən birinci çayın sürətini çıxıb öz sürətimizi taparıq. Yəni 42 km/saatdan 2 km/saatını çıxsam neçə eləyəcək? 44-dən 42-sini çıxsam eləyəcək 42 km/saat. Bu mənim çayımın, katerimin öz sürətidir. Öz sürətini tapdım. İndi axına qarşı sürət tapmalıyam. Düzdür. Öz sürətində yenə bir daha çayımın sürətini çıxacağım. Yəni 42-dən çıxacağım ikisini. Eləyəcək 40 km/saat. Məsələ belə verə bilər mənə. Katerim var. Bu zaman uşaqlar mənə deyir ki, axına qarşı sürəti 20 km/saatdır. Çayımın sürəti 2 km/saatdır. Məndən bu dəfə axın ilə sürəti istəyir. Deyir, axın ilə sürəti tap. Fikir verin, axın ilə gedəydim. Axın ilə gedəndə həmişə nə etməliyəm? Toplamalıyam. Yəni birinci, axına qarşı ilə çayımın sürətini toplayıb öz sürətimi taparam. 22 km/saat. Sonra öz sürətinin üzərinə çayımın sürətini bir daha gəlib axın ilə sürəti taparam. Yəni 24 km/saat. Deməli, mənim axın ilə sürətim nə qədər oldu uşaqlar? 24 km/saat.
Gəlin başqa bir məsələyə baxaq. Mən deyir ki, 6-cı məsələ. Kater çayın axınına qarşı 3 sahada 69 km yol gedir. Çayın axma sürəti baxaq neçədir? Axma sürəti 4 km/saat olarsa, kater 7 sahada çayın axını ilə nə qədər yol gedir? Yenə məndən kater istəyirəm. Şəklimi çəkin. Bu mənim çayım. Çayımın üzərində bir dənə katerim var. Axın ilə hərəkət eləyəcək və axına qarşı hərəkət eləyəcək. Deyir ki, kater çayın axınına qarşı 3 sahada 69 km yol gedir. Yazıram. 3 saat 69 km yol gedir. Sonra çayımın sürəti 4 km/saat yazıram. Sonra mənə deyir ki, kater 7 sahada axın ilə altında yazıram 7 saat. Deyir, nə qədər yol getdi? Yoluma da yazıram 2 kilometr. Deməli, mən nə etməliyəm? Mən birinci çayımın axına qarşı sürətini tapmalıyam. Onun üçün yolumu bölməliyəm zamanıma. Yəni, 69-u bölməli uşaqlar 3-ə neçə eləyəcək? 23 km/saat. Yazıram mən axına qarşı sürətimə 23 km/saat. Axına qarşı sürətimi tapdım. Axın ilə sürəti tapmalıyam. Düzdür? Birinci öz sürətini, sonra axın ilə. Axın ilə gedəndə demişik, nə edirik həmişə? Toplayırıq. Yəni 23 km/saatla 4 km/saatı toplayıb birinci öz sürətimizi tapırıq. 27 km/saat. Sonra 27 km/saatın üstünə 4 km/saat gəlib axın ilə sürətimizi tapırıq. Yazıram. 31 km/saat. İndi məndən deyir ki, bu kater axın ilə sürət oldu 31, zamanı 7. Yolumuzu necə tapacaq uşaqlar? 31-i vuracaq 7-yə. Cavab eləyəcək 217 km. Deməli, katerim axın ilə yol gedibdir. Başqa bir məsələyə baxaq uşaqlar. 7-ci məsələyə baxaq. Deyir, motorlu qayıq çayın axını ilə 3 saata 48 km yol getdi. Çayın axma sürəti 2 km/saat olarsa, qayıq geri qayıdarkən həmin yola nə qədər vaxt sərf elədi? Birinci, həmişəki kimi şəklimizi çəkək uşaqlar. Bu mənim çayım. Çayımın üzərində katerim axın ilə və axına qarşı hərəkət eləyir. Baxaq. Deyir ki, motorlu qayıq çayın axını ilə, axın ilə buradır da düzdür. 3 sahada yazıram. 3 saat. 3 saata nə qədər yol gedib? 48 km. Birinci həmişə verilənləri yazaq. Çayın axma sürəti 2 km/saat. Çayımızın axmasına yazaq 2 km/saat. Sonra geri qayıdır, kater geri qayıdarkən. Fikir verin, yolunu verməyib. Geri qayıdarkən deyir, nə qədər yol getmişdi? 48 km. İndi o kilometr yol nə etməlidir bu? Geri qayıtmalıdır. Yəni yolum dəyişməyəcək. Olacaq 48 km. Deyir, bu yola nə qədər vaxt sərf edir? Zamanımıza yazıram 2 saat. Bunu məndən istəyir. Başlayaq məsələmizi həll eləmək. Yenə birinci mən nəyi tapmalıyım? Axın ilə sürətimi. Bunun üçün getdiyim yolu zamanıma bölməliyəm. 48-i bölürəm 3-ə. Eləyəcək 16 km/saat. Gətirib yazıram axın ilə sürətimi. 16 km/saat. Axın ilə sürətimi tapdım. Geri qayıdıram axı uşaqlar. Geri qaydanda nə edəcəkdim mən? Öz çayın sürətini çıxmalıyam. 16-dan ikisini çıxacağam. Neçə eləyəcək? 14 km/saat. Deməli mənim öz sürətim 14 km/saatdır. İndi axına qarşını tapmaq üçün öz sürətdən çayımın sürətini bir daha çıxacağam. Eləyəcək 12 km/saat. Baxıram mənim axına qarşı yolum 48 km, axına qarşı sürətim 12 km/saat. Zamanı necə tapırıq? Getdiyimiz yolu böləcəyik sürətimizi. O da eləyəcək 4 saat. Deməli, kater axına qarşı 4 saat yolda olub.